Mən bir müraciəti üçüncü dəfə deyirəm. Yəni çoxları inanmır, çoxları bəzi şeylər yazır. Elə adamlar var, zəng edir, yenə də inanmır. Mən sizə yəni yenə də müraciət edirəm. Yəni mənim başıma gələnləri sizə söhbət edirəm. Baxın, gəlin görün. Mən möhtərəm prezidentimizə müraciət elədim. Heydər Əliyev fonduna, Mehriban xanıma müraciət elədim. Mənim səsimə səs verən olmadı. Mən elə başa düşürəm, bizim möhtərəm prezidentimizə mənim səsim çatmayıb. Birinci xanımımıza mənim səsim çatmayıb. Mən elə başa düşürəm, onlar da bir valideyndir. Onlara çatsaydı mənim səsim, mən elə bilirəm, mənə tezliklə yardım edərdilər. Hörmətli xalqım mənim. Bir gəncin həyatını xilas eləmək üçün bu Azərbaycanda köməkliyi olmadı mənə. İndi hər kəs hər nə kömək edib. Bir nəfər şəxs bu günləri gətirib mənə 3000 manat pul verib. Allah ondan razı olsun. Allah onun köməyi olsun. Allah onun balaları sağ olsun. Hərə bir manatdan kömək eləsə, mənə çox şey lazımdır. 200 min manat lazımdır. Yəni 200 min nəfər hərə bir manatdan yardım etsə mənə. Yəni 80-90 min euro civarında deyiblər o aparatı mənə. Yəni son müddətdə, son vaxtlarda, yəni qısa bir vaxtda köməkli olunsa, yəni Rəhmanın həyatı xilas olunur. İndi belə bir vəziyyətdəyəm ki, mən hər kəsdən kömək gözləyirəm. Əziz xalqım mənim, əziz millətim mənim, hörmətli, dəyərli millətim mənim, əziz yardımsevər insanlar. Mən elə bir vəziyyətdəyəm, bir gəncin həyatı, mən elə başa düşürəm, mənim xalqımın əlində ani momentdir. Ani surətdə o köməkliyi eləyə bilərlər. Artıq dərəcədə xahiş edirəm, vəziyyəti də öyrənməyə səsiz gələ bilərsiniz. Günbəgün gerilir, günbəgün ağırlaşır. Hər kəs yardım edərsə, bundan qabaq da hər kəs yardım edibsə, göndəriblər müəyyən məbləğdə pullar, hər bir kəsə minnətdaram. Çox sağ olsunlar, çox var olsunlar. Bugün məni burada duran, durmağa məcbur edən, imkan dairəsində saxlayan həmin yardımlardır. Kəndimin, qohumlarımın yardımlarıdır məni saxlayan buradan. Yəni, yoxsa mənim buradan da ucuya lazım kəsilmişdi. Hörmətli xalqım, dəyərli xalqım, sizə xahiş edirəm, çoxlu-çoxlu xahiş edirəm, tezliklə yardım edəsiniz mənə. Mən xahiş edirəm əlavə yenə də bu kanallarımızdan, ictimailəşdirsin, yardım fondlarına, hər kəsin nəyə gücü çatırsa bizə yardım edəsin. Bir gəncin həyatını xilas eləmək, 22 yaşlı gəncin yəni parlayan vaxtında bu vəziyyətə düşməsi, yəni onu başına gələnlər bilər, başına gəlməyənlər bilməz. Xahiş edirəm sizdən artıq dərəcədə, mənim səsimə səs verin, mənim evladıma kömək edin, 22 yaşlı evladıma kömək edin.